Baxın, burada bir dairə yaradıblar. Görürsünüz. Nə yol tənzimləyici nişan var, nə bir şey. Bax, bu 4 yolda. Bura getdin, ilişib qalırsan. Məcbur daldalı sürməlisən maşını. Buradan da belə gəldinsə, gəlirsən, bax, burada qəza şəraiti yaranır. Əslində bu dairədən gələndə, burada aradan alış-veriş eləyənlər bu yoldan gedə bilirdi. Bunu bağladılar. Məcbur buradan alış-veriş eləyən arxa-arxaya sürməlidir. Burada bir tıxac yaranma bir problem. Buradan qayıtmalıdır arxa-arxaya. Buradan da gələn maşının onu vurma ehtimalı var. Əgər buradan da gəlib daxil olmaq istəyirsənsə, 3 mərtəbəyə daxil olmaq üçün qabaq yollarımız bax belə rahatçılıq idi. O gələnə gedə. Bax görün necə maneə yarandı. Gördünüz mü? Gələnə gedənə mane olurdu. Olmurdu. Amma indi buradan geçsəydi bizə rahat olurdu da, oradan gəliş üçün də rahatdır. Bunu acgözlükdən buranı da zəbt ediblər. Daha haran deyək. Demək olar ki, bax gələnə gedən üçün, bax bu gedəndir, buradan da gələn üçün tam bir təhlükə. Burada toqquşuruq. Buradan gələnə də ayrıca toqquşuruq. Yol nizamlayıcı heç bir nişan yoxdur. Görürsünüz. Çəkini də zəbt elədi, bağladı. Hansı ki o Araz marketdən çıxan gələn buradan alış-veriş çıxıb gedə bilirdi. Daha bu yola ehtiyac olmadı. Əvəzində 100% bir müddət sonra görəcəksiniz, burada da obyekt.